Çoxumuza məlumdur ki, Azərbaycanda elektrik enerjisi və təbii qazın qiyməti artıb. Tarif Şurasının qərarına görə illik 1200 kubmetrə qədər təbii qazın hər kubmetrinin qiyməti əhali üçün 12 qəpikdən hesablanacaq. Qeyd edək ki, indiyə kimi bu rəqəm 10 qəpik idi. Elektrik enerjisində isə 200 kilovata qədər istifadə üçün 8 qəpik, 200 kilovatdan 300 kilovat arası 9 qəpik, 300 kilovatdan yuxarı isə 13 qəpik olaraq qiymətləndirilir. Kanal 13 olaraq Bakı şəhər əhalisi arasında məhz bu mövzuda sorğu keçirdik. Bəs görəsən onlar bu qiymət artımını necə dəyərləndirir? Çox biz milliyatın alacağımızaq vəziyyətiyik. Çox çətindir. Bu qazın işığın qalxması çox vəziyyət, gərgin vəziyyət. Milli Məclis söz etirazını bildirməlidir ki, bu qalxmamalıdır. Bir belə olmaz ki, valla çətindir, milliyyat da çətindir. Kimi sərf eləmiş, heç kimi sərf eləmiş. Çox bahalaşmış, həyat evidir. Qaza ehtiyac çoxdur bizdə. Qanışla bahalaşma pisdir də nə yap. Valla, mən heç bilmirəm o tarif şurası dediyiniz nədir, kimdir. Mən işləyirəm, ona görə problemim yoxdur. Dəntası, indi hamı məni kimi işləmir ki, işsizlər də var da yəqin ki. Pensiya çadırmam. Mən onu nə təhvirim, necə ödəyim? Mənim maşınım yox, maşın mənə lazım deyil. Mənə əsas yaşlıdım, amma mənə yemək lazımdır. İşıq lazımdır, su lazımdır. 50% yox, 100% qalxıb. Hər bir qidada 100% qalxıb. Nə bilim, keçinirik də bir səhər. Varlı dövləti qiymətə də qalxmalıdır. Həmişə deyir, varlılar deyir. Mən kasıb döyürəm, kasıb pantaralım. Varlı pantarını alıram, bir dəfəlik geyinirəm. Qiymətlər qalxmalıdır. Qiymətlər qalxanda bizim sosial müdafiə nazirliyinin uşaq pulları, qocaların pulları, vergilər qalxır. Qorxmayın, balam. Onu mən nə cür deyə bilərəm? O dövlətin səviyyəsində hər şeyin gəlir-gedirinə, çıxarışına baxır. Nə cür lazımdır, onlar elə hərəkət eləyir. Bunların artırmağından ziyan yoxdur. Bir dənə burada millətə ziyandır ki, məsəl üçün, unun qiyməti 50 qəpik idi, deyilik 70 qəpik. Çörəyin ki, 30-40 qəpik idi, deyilik 50-60 qəpik. Bunlar münasibətləri gərək birləşdirən, onlara baxan bunları da nəzərə alsın. Məsələn, eləsi var ki, məsələ, adı götürək pensionerlərdir. Pensiyada ayda alır 230-250 manat. 250 manatla bunu artırır, bunu çörəyi, yeməyi, geyməyi. Adi bir xeyir-şərə çıxmağa onun imkanı yoxdur. Bunlar da gərək nəzər alsınlar. Bu qazın işinin qiyməti qalxmağı çox əlbəttir. Vətəncəsə biraz çətinlik. Ona görə işığı, iş yeri yoxdur. 20 qəpikdən, bahalılan qiymətə nə eləməsin deyib, heç yandırmırlar, soyuqda otururlar. Bu insanlar da fikirləşmək lazımdır. Çox çətindir, yəni aşağı təbəqə üçün bu çox çətindir. Elə bir ölüm dərəcəsinə gətirib çağırdırlar. Elə 10 qəpikdən bu danışırlar ki, neft belə, obisi belə, qaz belə filan. Bir dənə bunun bir bu, qazla suyu, işığı bir balaca uyğun qiymətində günü gündə nə bilim başqa ölkədə qalxdı. Biz də onların bəhəzə getmirik ki. Biz də gərək bu tembolidə müharibəyə qalib gələn bir ölkə kimi bu insanlara biraz güzəşli olunmalı idi. Hər şeyin qiyməti də qalxıb, qazın da qiyməti əlbəttə ki qalxmalıdır. Buna yaxşı baxmırıq. Çox pis. İş o qədər yox, biraz çətinlik. Olur, hər bir şey elə qiymətində təsir edir. Valla, aşağı salsalar ki, məsələn, bu qiymətləri lap yaxşı olardı. Qalanlar da biraz çətinlik çəkirlər. İş yox, güc yox. Hara geçsən, elə qiymətlər deyirlər ki, biraz adam çətinlik çəkirlər. Ona görə qiymətlər aşağı olsa lap yaxşı olar.